Mübahisələr, yüngülvari mübahisələr olubdur dostluğumda və yaxud da dostluğumdan kənar. Axırda öz səhvim başa düşüb, üzr istəyir. Zaqatala sakini Tural Quliyev kimi bir çoxları sosial şəbəkələr səbəbindən bir anda münaqişənin mərkəzində qala bilirlər. Amma bu münaqişələr heç də həmişə üzr istəməklə bitmir. Bunu Vaxtaşırı xəbər lentində qarşımıza çıxan cinayət xəbərləri ailə daxili münaqişələrin səbəbi deməyə əsas verir. Azyaşlı qızların öz yaşını yüksəldərək qarşı cinsin nümayəndələri ilə tanış olması, evli xanımların dərdləşmək məqsədi ilə tanışdıqları, daha sonra həmin şəxslərə qaçması ailələrin dağılmasına gətirib çıxarır. Bəzən də olur ki, zarafat məqsədi ilə qız adı ilə istifadə Dəçi kimi qeydiyyatdan keçən oğlanlar sonda bu əməllərinə görə peşman olurlar. Sosial şəbəkələrdə qeydə alınan bu hallar bəzən cinayətə qədər gəlib çıxa bilir. Tanışlıq məqsədi ilə danışmaq axırı bəlkə də mübahisə ilə nəticələnir və pis-pis nəticələr verir. Tanımayan insanlara dostluq atmanın heç bir yeri yoxdur, belə deyə. Yəni ki, tanışlar ancaq, yəni çox olur ki, tanımayan insanlara dostluq atırlar, orada mübahisə yaranır bir-birinin arasında belə, qarışır aləm bir-birinə dəyə, sonra söz-söhbətlər. Görürəm ki, bundan öncə əlaqə yaxşı getmir, daha doğrusu özü pis-pis hərəkət eləyib, pis danışır. Mən də görürəm ki, olmur, onu dostluğumdan silirəm, atıram. Həddindən çox, biri var az, məndə saat yoxdur, yəni limit yoxdur. Çox istifadə edirəm yəni. İstifadə edirdim, amma axır vaxtlar vaxt içində hesab edirəm sosial şəbəkələri. Sosial şəbəkələrdə tanışlıq realda görüşə, hətta evliliyə qədər gəlib çıxada bilir. O da olur ki, istifadəçinin şəklini görüb bir könüldən min könülə aşıq olub, görüş təyin etmək üçün dil tökən insanlar görüşdən sonra peşman olurlar. Necə deyərlər, umduqlarını bulmurlar. Belə olan halda virtual aləmin Leyli və Məcnunlarından biri o birini tərk etmək qərarını alır ki, bu zamanda digəri depressiyaya düşür. Tanımadıqları insanlarla ünsiyyət qrup ünvanı tərk edənlər var. Məsələn, keçən ilin statistikasına nəzər salsaq, regionlardan Bakıya gələn, evdən qaçan və itkin düşmüş kimi qeydiyyata düşmüş valideynlər tərəfindən müraciət edilmiş insanların əksəriyyəti regionlardan internet üzərində tanış olub mərkəzə qaçan xanımlar idi, mərkəzə gələn oğlanlar idi. İnternet üzərində tanımadığı insanların uşaqları aldatması çox rahatdır. Ona görə burada birbaşa valideyn məsuliyyət daşıyır ki, uşaqlarının hansı saytlardan, hansı şəbəkələrdən, hansı oyunlardan istifadə etməyə nəzər etsin. Çox uzaq keçmişdə deyil, elə 90-cı illərdə əgər valideynlər uşaqları küçədən evə gətirə bilmirdisə, indi evdən bayıra çıxara bilmirlər. Səbəbi isə onların internetdən olan asılılığıdır. İndi nə qızların gəlinciyə, nə də oğlanların top oynamağa marağı var. Hər kəs internetdə oyun, sosial şəbəkələrdə dostluq xayına düşüb. Az yaşlıların ümumiyyətlə internetə istifadə etməsi normaldır, yoxsa onları... Normal deyil. Sizin ətrafınızda olan az yaşlılar internetə istifadə edir? Oğlum edir, özü çox edir. Qarşısını ala bilmirəm demək olar ki. Mənə elə gəlir ki, o narkomanlar ki, narkotikdən asıl vəziyyətdə olduğu kimi, internetdə də nəsə elə bir biyoloji şey var ki, insan istər-istəməz ondan asıl vəziyyətdə olur. Dünyanın bir ucunda baş verən hadisələrdən anında xəbərimizin olması, haqqında bilmək istədiyimiz hər şey barədə məlumat almaq, bizdən uzaqda yaşayan qohum-əqraba, dost tanışla görüntülü danışma və s. kimi müsbət cəhətlər sosial şəbəkələri həyatımızın ayrılmaz hissəsinə çevirib. Vaxtaşırı tətbiq olunan yeniliklər isə bizi bu aləmdə darıxmağa qoymur, daim nəyinsə axtarışında oluruq. Artıq vəziyyət o həddə çatıb ki, insanların realdan daha çox virtual aləmdə dost tanışı var. Dərdi olan dərmanını, üzünü belə görmədiyi, amma onu başa düşdüyünə inandığı adamlarla danışır. Nəticədə isə həmin insanlar müəyyən müddət sonra artıq tamamilə özlərinə qapanır, yemək yeməyi belə unudur. Ətrafdakılara qarşı daha aqressiv olur. İnsan girir o virtual aləmə, həmin o virtual aləmdə proqram insan şuuru altına yazılır və üstündən bir müddət keçəndən sonra o proqramı O, reallaşdırır. Məsələn, hansı bir agresiv oyuna baxır, xəncər, bıçaq, öldürmə, o dərk eləmir bunu. Amma mühit gələndə, mühitdə o situasiyanı istifadə edə bilər. Ona görə də bugünkü gündə siz cinayətləri, erkən yaşlı cinayətləri müşahidə edirsiniz. Düzdür, informasiya əsrində yaşayırıq. Elm və texnologiya günü-gündən inkişaf edir. Amma biz bu irəliləyişin mənfi yox, müsbət tərəflərindən faydalanmalıyıq.